Alman kolonistlər Samux rayonunun ərazisinə 1890-cı illərdə gəliblər. Məskunlaşdıqları başqa bölgələrimiz kimi burada da əsasən texniki üzüm sortları yetişdirərək şərab hazırlayıblar. Bunun üçün Qara Yeri qəsəbəsində 4 şərab zavodu tikiblər. Amma günümüzə yalnız biri, 1896-cı ildə inşa edilən bu zavod gəlib çatıb. Hazır şərabın saxlanması üçün tikilən zirzəmi də Alman memarlığının mükəmməl nümunəsi kimi indiyə qədər qalır. Alman Forer qardaşlarının rəhbərliyi altında Samux rayonunun Qarayeri qəsəbəsində Alman kolonistləri tərəfindən salınan şərab emalı müəssisəsinin zirzəmisində məhz yüksək keyfiyyətli Samux şərabları bu cür palıd çəlləklərdə yetişdirilərək dünyanın, eləcə də Rusiyanın müxtəlif şəhərlərinə satışı həyata keçirilirmiş. Gil, ağdaş və qırmızı kərpicdən tikilən bəzi hissələrində isə yumurta ağından istifadə edilən zirzəmidə yay-qış temperatur 15 dərəcədən artıq olmur. Bu da palıd çəlləklərdə şərabın saxlanılması üçün ideal yer hesab edilir. Çünki çaxırlar üzdə olanda səs ona təsir edir, keyfiyyətinə təsir elədiyinə görə onlar yer altında saxlanır, palvalarda saxlanır. Təxminən 1,5 hektar torpaq sahəsinin altında yerləşən tarixi şərab zavodunun zirzəmisində diqqətimizi çəkən digər bir məqam isə məhz bu ərazidə mövcud olan mini dəmir yolu xətləridir. Deyilənə görə bu xət vasitəsilə arabaların üzərinə həm üzüm məhsulunun, eləcə də şərabların bu anbardan digər anbara daşınması təmin olunub. Yerin təxminən 10 metr dərinliyində olan zirzəmi təbii yolla havalandırılır. Bunun üçün bir neçə yerdə havalandırma boruları qoyulub. Almanlardan bizə miras qalan tarixi şərab istehsalı müəssisəsində diqqətimizi çəkən digər bir məqamda məhz bu istehsalat sahəsində yığılıb qalan qurun sularının və istehsalat sularının bu istiqamətdən müəssisədən xaric olunmasıdır və araşdırmalara görə hələ də bu suların hansı istiqamətə getdiyi hələ ki Alman memarlığının bir sirri olaraq qalmaqdadır. Forer qardaşlarının istehsal etdikləri şərablar və konyaklar 1914-cü ilədək dünyanın 100-dən çox ölkəsinə satılıb. Yerli sakinlərin dediyinə görə, almanların bu ərazilərdəki sənaye müəssisələri və torpaq mülkləri 1916-cı ilə qədər onların sərəncamlarında olub. Almanlara məxsus şərabçılıq müəssisələri sonra zorla Zaqafqaziya Şərabçılıq Səhmdar Cəmiyyətinə satılıb. Sovet hakimiyyəti illərində bu zavodda 150 nəfər işləyib. Samuxun bağlarında yetişdirilən üzüm sortlarından şərab, konyak, şampan istehsal edərək ittifaq ölkələrinə satılıb. Sovetlər dönəmində Qarayerdə 20 min tona qədər üzüm istehsal olunurdu. Həmən bu zavodlarda da onlar istehsal olunub çənlər vasitəsilə başqa-başqa respublikalara, SSR-in respublikalarına göndərilir. Orada da potokalara doldurulub satdırılırdı. Əhalimiz də gözəl yaşayırdı, gözəl dolanırdı. Yaradıldığı vaxtdan ötən əsrin sonuna qədər fasiləsiz fəaliyyət göstərən bu şərab zavodu indi baxımsızlıqdan uçub dağılmaq təhlükəsi ilə üzləşib. Təmir olunmadığından zavodun yeraltı şərab anbarını da eyni aqibət gözləyir. Bu unikal tarixi məkanı qoruyub ən azı turizmə qazandırmaq lazımdır. Xalik Qurbanlı, Fuad Quliyev, Günel Habirqızı, Cavid İsmail, ASTV Xəbər.